Vaxtınız xeyir, əziz azərbaycanlılar. Jurnalist Elmar Hüseynovun ölümündən 14 il keçir. Onun yaşadığı evin qarşısında güllələmişdilər. Və bu cinayət işinə görə İlham Əliyev şəxsən özü maraqlanacağını və özü araşdıracağını söz vermişdir. Əfsuslar olsun ki, 14 il ötdü. Heç bir araşdırma yoxdur. Məsələ dondurulub və cinayətkar açıq havada gəzir. Martın 2-si saat 11-də bütün siyasi fəallardan, bütün müxalifət liderlərindən, jurnalistlərdən, Azərbaycan xalqından xahiş edirəm ki, Elmar Hüseynovu qəbr üstünü ziyarət edəsiniz. Allah rəhmət eləsin.